Arxada tam bərbad bir vəziyyətdir. Bəli, gördüyünüz kimi məhz buranı daha da gözəlləşdirir. Zibil yeşiklərini məhz burada yerləşdirməklə daha da səliqə yaratmaq olar. Məncə bu reportajımızdan sonra aidiyyatı orqanlar mütləq və mütləq bunlar üçün xüsusi bir tədbir görüləcəkdir. Və geniş gedib gələn avtomobillərin nəqliyyatına da daha, bundan sonra heç bir maniyyə törətməyəcək. Əziz Mum TV izləyiciləri, yenilişlərdən xəbərdar olmaq istəyirsinizsə, Mum TV kanalına abunə olmağı unutmayın. Sağ olun.